Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün də gündəmin əsas aktual siyasi mövzular müzakirə olunacaq. Studiyada tək deyiləm, təbii ki, mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Belə ki, Milli Məclisin Mədəniyyət Komitəsinin sədr müavini, filologiya elmləri doktoru professor Jalə xanım Əliyeva bugün studiyamızın qonağıdır. Jalə xanım, xoş gördük yenə sizi studiyamızda. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Jalə xanım, yaxın 15 dəqiqə ərzində müəyyən mövzularla bağlı şərhlərinizi alacağıq. Mən istərdim vaxtı çox uzatmadan birinci sualımızla başlayaq müsahibəmizə. Məlum olduğu kimi, bəzi qərəzli təşkilatlar var ki, onların Azərbaycanla hesabatları həmişə öz ənənələrinə, dırnaqarası ənənələrinə sadiq olur və bu yaxınlarda Freedom House adlı təşkilatın yenə Azərbaycanla bağlı növbəti qərəzli bir hesabatının şahidi olduq. İlk olaraq belə bir sualla müraciət eləmək istəyirəm. Nədir onlara əsas götürən ki, hər zaman Azərbaycana qarşı həqiqətə uyğun olmayan faktlarla çıxış edirlər? Biz artıq alışmışıq Freedom House və onun kimi deyək ki, təşkilatların və çox vaxtda sap özümüzdən olan baltaların Azərbaycana hədiyanlar yağdırmasına, Azərbaycanı olmayan, həqiqətə uyğun olmayan deyək ki, hadisələrdə qınamaqlarına. Və Freedom House-un bu sonuncu açıqlaması güya dırnaq arası verdiyi qiymət də ölkələrdəki azadlıq dərəcəsinə. Əlbəttə ki, yenə də növbəti ölkəmizə qarşı qərəzli mövqeyin bariz bir nümunəsidir. Və kökündə nə dayanır deyirsiniz? Kökündə əlbəttə ki, Azərbaycanın nəhəng inkişafı dayanır birinci növbədə. Azərbaycanın bu inkişaf sayəsində sadəcə bölgədə deyil, artıq dünyada bir nüfuz sahibi olmasına dayanır. Azərbaycanla bugün artıq bir həqiqətdir ki, sadəcə bölgə ölkələri deyil, ən uzaq dünya ölkələri belə, istər şərqdə, istər qərbdə strateji müttəfiqlik etməyə çalışırlar. Azərbaycanı özlərinə partnyor, strateji müttəfiq olaraq görürlər. İqtisadi sahədə, sənaye sahəsində xüsusilə, mədəniyyət sahəsində iş birliyi həyata keçirilir Azərbaycanla. Azərbaycan, bayaq da dedik ki, dünyanın söz sahibi bir ölkəyə çevrilir və çevrilib artıq, belə deyək. Və Azərbaycanda ən əhəmiyyətli bir məsələ də vətəndaş dövlət həmrəyliyinin, birliyinin bərqərar olmasıdır ki, bu düşünürəm ki, sərhəddən kənardakı dırnaq arası bəzi dostlarımızı həqiqətən narahat edir. Çünki onlara, belə deyək ki, şərqdə, bölgədə Azərbaycanın timsalında stabil bir ölkə deyil, tam əksinə. Qeyri-stabil, əminamanlığı pozulmuş, xaosun, anarxiyanın mövcud olduğu bir şərait, bir ölkə lazımdır. Və zaten 30 ilə yaxındır həllini heç bir şəkildə tapa bilməyən Dağlıq Qarabağ münaqişəsinin ilə kökünü də burada axtarmaq lazımdır. Davamlı olaraq insanlarımızı baskı altında saxlamaq, təzyiq altında saxlamaq. Yəni, düşünürəm ki, elə bax, səbəblər çoxdur və bir neçəsini də mən sizə indi şərh elədim. Bəli, əsas səbəblər olaraq qeyd elədiniz və önəmli bir məsələyə toxundunuz. Dediniz, bəzi məqamlarda bunda sapı özümüzdən olan baltaların da rolu var. Mən hesab edirəm ki, bu hazırda müasir dövrümüzdə iki yerə ayrılır bu insanları. Sırf ölkə daxilində radikal müxalifətlə məşğul olan şəxslər və ölkə xaricində onların siyasətlərini həyata keçirir. Sosial şəbəkələr vasitəsilə gənclər. Gəlin, ilk olaraq başlayaq, məsələn, ölkə daxilində həmin radikal müxalifət liderlərinin gördüyü işlərdən. Məsələn, bu yaxınlarda onların bir mitinginə şahid olduq. Növbəti dəfə yenə də miting keçiriləcəyi ilə bağlı artıq bilirik, məlumatlar yayılıbdır. Necə düşünürsünüz, həmin təşkilatlardan müəyyən yalnız qrantların alınması ilə bağlıdırmı bu yer edilən siyasət? Bilirsiniz, demokratik ölkələrdə, pluralist fikrin mövcud olduğu ölkələrdə əlbəttə ki, müxalifət də mövcuddur Azərbaycanda olduğu kimi. Təbii. Və bu çox normal bir haldır və nə bizim dövlətimiz, nə ölkəmiz, nə də insanlarımız düşünürəm ki, əslində bundan heç də narahat deyillər. Yəni, müxalif fikrin olmağı əslində çox fikirlilik deməkdir, əslində ölkənin daha da inkişaf etməsi deməkdir. Rəqabət olan bir ölkədə əlbəttə ki, inkişaf daha da
sürətlə gedir hər hansı bir sahədə. Amma gəlin bunun nə dərəcədə sağlam bir mübarizə olduğunu, yəni ona nəzər salaq. Əlbəttə ki, çox fikirli bir ölkədə hər kəsin öz düşündüyünü demək hüququ var. Bu hüquq bizə konstitusiyamızla verilib, bu azadlıq verilib, baxmayaraq ki, bayaq verdiyiniz sualda olduğu ki, Freedom House bizi qeyri-azad ölkələr sırasında görür-görməyə çalışır. Amma elə Azərbaycanda 5000-ə yaxın mətbu orqan olmağı, Azərbaycanda özəl televiziyaların olmağı, internet televiziyalarının olmağı, internetə açıq olmağımız, yəqin ki, o suala da toxunacaq bir az sonra. Belə deyim ki, virtual məkanın hər birimiz üçün sərhədsiz olması əslində elə demokratiyanın bariz nümunəsidir. Və bugün müxalif fikirli olan insanlar da öz fikirlərini belə deyim ki, sağlam bir şəkildə ifadə etməyin bir çox yolları var və bunu edə bilərlər bizim ölkəmizdə. Amma onlar ən radikal yönlərə başvururlarsa, deyək ki, diqqət çəkmək üçün xüsusilə də elə günlərdə ki, məsələn, bax, ən son, deyək ki, miting yanvar ayının 19-una təyin edilmişdi və bu o ərəfədir ki, Azərbaycanın ən ağrılı günüdür, günlərindən biridir, yanvarın 20-si ərəfəsində insanları küçəyə çıxartmağa çalışmaq və o pərdə altında daha sonra, deyək ki, öz istəklərinə nail olmaq üçün şüarlar irəli sürmək, əlbəttə ki, vətəndaşlıq mövqeyindən xəbər vermir. Bu, şəxsi ambisiyalardan xəbər verir birinci növbədə. Hətta silahlanmamış gözlə də ən sıravi bir vətəndaş da bunu həmən dəqiqədə ayırt edə bilər ki, bu küçəyə çıxanların əsas məqsədi və yaxud küçəyə çağırışların əsas məqsədi nədən ibarətdir. Və düşünürük ki, son mitingdə həmin deyək ki, məqsədlə nail olmaq arzusunda olanların növbəti bir addımı idi. Ölkədə yaradılmış bu müsbət və yaxud da ki, azad sferadan, şəraitdən sui istifadə edilən radikal müxalifətlə yanaşı, qeyd elədiniz ki, internetə açıq olan bir ölkə və ölkə əhalisinin 70%-dən yuxarı bir hissəsi artıq internetə açıq şəkildə istifadə edirlər, bağlana bilirlər. Və bunlardan da sui şəkildə istifadə edilən insanlar var. Və sırf gənclərin əlillər. Biz bilirsiniz, əlbəttə ki, Azərbaycan dünyəvi bir ölkədir, qloballaşan bir ölkədir, gündən-günə bütün sahələri üzrə inkişaf edən bir ölkədir. Eyni zamanda da informasiya texnologiyaları, informasiya resursları baxımından Azərbaycanda heç bir sərhəd yoxdur. Amma bununla bərabər, bilirsinizmi, düşünürəm ki, bu internet səhifələrindən istifadə edənlər, bu sosial şəbəkələrdən istifadə edənlərin özlərinin, deyək ki, biraz bəlkə çox kəskin deyəcəm, bir vicdanı olmalıdır, yəni birinci növbədə. Və o səhifələrdə yazılar yerləşdirərkən, yazılar yazarkən, Azərbaycanlı olduqlarını ən azından unutmamalıdır, xüsusilə gənclərimizdən gedir söhbət və bu yazıların çox təəssüflər olsun ki, bu texnologiyalara görə mənim bildiyim qədər bu yazılar müəyyən bir müddət qalır, hətta silinməz olaraq qalır. Və bunu da unutmasınlar ki, bu yazılar bəlkə bir kitab kimi, kitabə kimi 5 il, 10 il, 15 il sonra da bəlkə əgər yeni bir sistem yaranmazsa, silinməzsə, bunlar qalacaq yaddaşda. Və bu şəkildə, yəni özümüz, öz əlimizlə, bu yaxud dedik ki, sap özümüzdən olan baltalar, öz xalqımıza, xalqımızın ayrı-ayrı nümayəndələrinə, populyar insanlara, ölkədə gedən inkişafa, böyük proseslərə nəyə görə kölgə salırıq axı? Və gəncimiz yaxşı olardı ki, şəbəkəyə girərkən, internet səhifəsinə girərkən sağlam fikirləri oxusun. Özünün sağlam fikirlərini irəliyə qoysun, oxuduğu yeni ədəbiyyatdan danışsın, oxuduğu yeni tarix əsərindən danışsın, daha belə deyək ki, dünyəvi fikirlər paylaşsın. Nəinki məhəlliləşib, xırdalaşdıqca xırdalaşıb. Düşünürəm ki, hətta İki nəfərin öz arasında danışmasına layiq olmayan ifadələri milyonların gözü qarşısına çıxartmaq mənə gəlir ki, elə birinci növbədə onu yazan insanın özünün səviyyəsi, özünün tərbiyəsi, özünün əxlaqıdır. Özünü birinci növbədə çirkaba batırır. Aydındır, təşəkkür edirəm ətraflı cavabınız üçün. Bir də digər bir məqam ondan ibarətdir ki, ümumiyyətlə, sosial şəbəkələrdə yayılan bu məlumatlar təkcə
cəmiyyətimiz tərəfindən yox, ölkəmizin xaricində bizi istəyən və istəməyən qüvvələr tərəfindən də izlənilir. Və onlara necə düşünürsünüz? Bax, cəmiyyət olaraq əslində nələrə diqqət verib, hansı mesajları ötürməliyik? Təbii ki, yəni xaricdə də deməli bu şəbəkələri belə deyək ki, istiqamətləndirənlərin əksəriyyəti elə bizim özümüz Azərbaycandan, Azərbaycanı tərk edən insanlardır. Çox müxtəlif səbəblərlə deyək ki, gedib xaricdə oturub, indi uzaqdan bizə hədiyyələr yağdıran insanlardırlar. Mən bayaq dedim, gənclərimizin müəyyən deyək ki, gənclərimizə səsləndim. Yəni, yaxşı olar ki, dedim, daha faydalı, daha gözəl işlərlə məşğul olsunlar. Elə həmin gənclərimizə də bir daha səslənərək demək istəyirik ki, dünyada elə amillər var ki, elə dəyərlər var ki, onlar bizim üçün ömrümüz boyu müqəddəsdir, müqəddəs olaraq qalır. Bunlar bu birinci növbədə bizim anamızdır. Böyük mənada vətənimizdir, ana vətənimizdir, bizim dilimizdir, bizim dinimizdir, bizim əxlaqımızdır, bizim etik dəyərlərimizdir, mənəviyyatımızdır və bunları qorumağa hər birimiz borcluyuq. Və bizim gənclərimiz də düşünürəm ki, unutmamalıdırlar ki, biz 30 ildir bayaq da dedik, torpaqlarında müharibə gedən, müharibə şəraitində yaşayan, zorla müharibəyə sürüklənən ölkənin vətəndaşlarıyıq. Və Azərbaycan hər bir tərəfdən deyək ki, hər bir zaman böyük təzyiqlərə məruz qalıb və bütün bunların qarşısını almaq üçün hər bir zaman gənclərimiz yəqin ki, dövlətimizi, ölkəmizi daha çox tərənnüm etməlidirlər və daha çox deyək ki, öz qələmləri ilə, öz çıxışları ilə mübarizəyə atılmalıdırlar. Yəni, o atılan daşlara qısa bir müddətdə cavab vermək yəqin ki, bizim gənclərimizin ən ümumdə bir işi olmalıdır və elədir də. Əslində, çox dəyərli gənclərimiz var, çox savadlı gənclərimiz var ki, onlar öz fəaliyyətləri ilə, onlar öz çıxışları ilə, öz əməlləri ilə elə Azərbaycan həqiqətini ortalığa qoyurlar. Amma şəbəkələrdə də düşünürəm ki, bu istiqamətdə daha çox aktiv olmalıdırlar və bizdən olub, amma bizi tənqid etməyə, bizi gözü tənqid etməyə çalışan, bizi gözü götürməyən qüvvələrə də vaxtında öz cavabını verməyi bacarmalıdırlar. Jəli xanım, bayaq maraqlı həqiqətən də bir məqama toxundunuz. Qeyd elədiniz ki, bax, ümumiyyətlə, elə qərəzli təşkilatların Azərbaycan haqqında qərəzli fikirləri olsun, elə ölkə daxilində gənclər, eləcə də radikal müxalifət liderlərinin ölkə ilə bağlı qərəzli məlumatları olsun, buna hər birimiz yekdil cavab verməliyik. Yəni, Azərbaycan prezidentinin həyata keçirdiyi siyasətin üstünlüklərini faydalanan və bunu həqiqətən anlayan insanlar buna düzgün şəkildə cavab verməyi bacarmalıdırlar. Bizim vətəndaşlıq mövqeyimiz. Amma bizim bu vətəndaşlıq mövqeyimiz bəzən ölkə xaricində bizi istəməyən qüvvələr tərəfindən də təmənna kimi qəbul edilir. Bəli, onu da qaralamağa çalışırlar bizim o mövqeyimizi də. Bu şəkildə düşünənlərə mən bir müqayisə aparmaq istəyərdim. Hər birimiz bir ailədə doğulub, böyüyürük. Biz ömrümüz boyu bizi dünyaya gətirən, bizə həyat verən, qan verən, can verən, yemək verən, böyüdən, insan kimi formalaşdıran valideynlərimizə borclu oluruq. Və bizim valideynlərimiz bunu bizə heç vaxt təmənnalı etmirlər təbii ki. Onlar bu əməyi bizə sərf edərkən təmənna güdmürlər təbii ki, düşünmürlər ki, mən bunu sənə elədim, sən də nə vaxtsa böyüyəndə mənə nə isə eləyərsən. Yox, bunu o düşünmür. Bu təmənnanı valideyn güdmür. Eləcə də dövlət də böyük valideyndir, dövlət güdmür. Biz evlad olaraq öz borcumuzu valideynlərimizə onlar həyatda ikən də, hətta artıq haqq dünyasına qovuşublarsa da, özümüz də bu dünyadan gedənə qədər biz onlara özümüzü borclu sayırıq. Hı. Ən azından bizi dünyaya gətirdiklərinə görə, bizi bir insan kimi yetişdirdiklərinə görə. Hı. Və mən düşünürəm ki, ana vətəndir, ata dövlətdir və biz anamıza, atamıza necə ömrümüz boyu borcluyuqsa, eləcə də dövlətimizə, vətənimizə də bu şəkildə həyatımız boyu borcluyuq, borclu olmalıyıq və bunu
qətiyyən əsla və əsla deyək ki, edilən yaxşılıqları təmənna kimi təqdim etmək və nəsə güdmək kimi qəbul etmək əlbəttə ki, əsla mən düşünürəm ki, arxasında heç bir həqiqət dayanmır bunun və əslində insanlıq fəlsəfəsində biraz dərininə getsək, əslində insanlıq fəlsəfəsindən tamamilə zidd bir məsələdir. Bəli, və son günlər ümumiyyətlə cənab prezidentin də müəyyən qərarlarla bağlı verdiyi açıqlamalar, verdiyi imzaladığı sənədlər onu deməyə əsas verdi ki, əslində sosial şəbəkənin yaratdığı aura, orada səsləndirilən fikirlər birbaşa cənab prezidentin nəzarəti altındadır və o nəinki gənclər, ümumiyyətlə cəmiyyətin bütün üzvlərini maraqlandıran məsələləri diqqətlə izləyir və çalışır ki, cəmiyyəti marağına belə deyək, səbəb olan sahələr haqqında qərarlar qəbul edilsin. Əlbəttə. Bir neçə gün öncə ümumiyyətlə bəs cənab prezidentin gənclər günündə ölkə gənclərini bir araya yığması və gənclərə müraciət eləməsi də əslində bunun bariz nümunəsini göstərir. Əlbəttə, yəni gənclərimiz bir məsələni, bir amili unutmasınlar ki, dövlət tərəfindən böyük bir qayğı ilə himayə ilə əhatə olunublar və bugün Azərbaycan gəncinin öz potensialını ortaya qoya bilməsi, öz sözünü deyə bilməsi, arzuladığı ixtisasa yiyələnməsi, peşəyə yiyələnməsi, ailə qurularkən mənzillə təmin olunması, beynəlxalq arenalarda öz sözünü deyə bilməsi üçün bütün şərait yaradılıb Azərbaycan dövləti tərəfindən və Azərbaycan dövləti davamlı olaraq həyata keçirdiyi bilirsiniz ki, proqramlar var və xüsusilə, yəni bu proqramların ayrılmaz bir parçası olaraq gənclər siyasəti ilə bağlı da davamlı olaraq proqramlar qəbul edilir, həyata keçirilir. Bu günlərdə də bilirsiniz, özünüz də qeyd elədiniz. Cənab prezidentin ölkə gəncləri ilə Gənclər Günü münasibəti ilə görüşü oldu. Bu görüşdə də yaxın gələcəklə bağlı planlar açıqlandı, perspektivlər açıqlandı və cənab prezidentin və ölkənin birinci xanımı, birinci bir vitse-prezident Mehriban xanımın gənclərlə görüşü bir daha bunu deməyə əsas verir ki, dövlətimiz hər zaman gənclərin yanındadır. Eyni zamanda görüşdə dilə gətirilən fikirlər, gənclərimiz tərəfindən səsləndirilən fikirlər də onu deməyə əsas verir ki, Azərbaycan həqiqətən gələcəyə əmin əllərdədir və bugün sağlam düşüncəli, sağ təmayüllü, vətənini, dövlətini, ölkəsini canı qədər, qanı qədər sevən gənclərimiz var. Ən azından 2 il bundan əvvəl həyata keçirilən aprel döyüşləri, baş verən hadisələr və orada gənclərimizin bir nəfər kimi ön cəbhəyə yazılmaq istəməsi və vətən uğrunda döyüşlərdə iştirak etmək istəməsi özündə Azərbaycan gəncinin hazırlığını və kimliyini ortaya qoydu. Şahin xanım, təşəkkür edirik. Mən təşəkkür edirəm. Vaxtınızın ayırıb gəldiyiniz üçün. Mən də sizə minnətdaram. Sağ olun. Belə hörmətli tamaşaçılar, siz iki sahil internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Bugünkü mövzumuzla bağlı suallarımızı bir daha nəzərinizə çatdıraq ki, Milli Məclisin Mədəniyyət Komitəsinin sədr müavini filologiya elmləri doktoru professor Jalil xanım Əliyeva cavablandırdı. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, siyasi baxış verilişində gündəmin əsas aktual mövzuları ilə yenidən görüşəcəyik. Bugünlük isə diqqətiniz üçün təşəkkür edirik. Salamat qalın.